Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Ukrayna müharibənin tez bitməsində maraqlıdır. Bu sözləri Yeni Sabahın açıqlamasında siyasi şərhçi Natiq Miri deyib. O, ABŞ dövlət katibi Antony Blinkenin Rusiya müharibəsinin bitməsini istəmir açıqlamasını, habelə bəzi iddialara görə Ukraynanın da müharibədən maraqlı olduğu barədə səsləndirilən fikirlərə münasibət bildirib. Fikir verdisə, Ukrayna prezidenti Vladimir Zelenskinin açıqlamalarında da narahatlıq hiss olunur ki, Ukrayna ilə Qərb öz geosiyasi oyunlarını aparır. Ölənlər məhz Ukraynalılardır. Eləcə də dağıdılan şəhərlər, təsərrüfatlar, yaşayış məskənləri. Buna cavabdeh olan şəxs bilavasitə dövlət başçısı Zelenskidir və onun vicdanına yazılır. Ona görə də Ukraynanın müharibənin uzanmasında maraqlı olduğu iddiası həqiqət uyğun deyil. Natiq Minin sözlərinə görə Rusiyada müharibənin uzanmasını istəmir. Ancaq Moskva özünün hərbi siyasi hədəflərinə çatmayıb. Hərbi əməliyyatlar başlayanda onlar ildırım sürətli əməliyyatlarla bir neçə günə Kiyev və digər böyük Ukrayna şəhərlərini işğal etmək, Qələbə paradını Kiyevdə keçirməyi planlaşdırırdı. Əslində bu layihəni Groznada və Suriyada həyata keçiriblər və müəyyən mənada bu planlar uğurlu olub. Ancaq Ukraynada bu keçərli olacaq mı, kimsə bilmir. Bununla belə, Ukraynanın hərbi cəhətdən dəstəkləyən Qərb dünyası var. O cümlədən Rusiyanın tamamilə zəiflədilməsi və dünyanın yeni nizamında Rusiyanın ikinci dərəcəli ölkə səviyyəsində olmasını istəyir. Rusiya müharibənin uzanmasından daha çox əsas qüvvələri Donbas ətrafında qruplaşdırmaqla Lugansk və Donetsk separatçı rejimlərinin inzibati sərhədlərinə qədər olan əraziləri gələcək perspektivdə birləşdirmək istəyir. Bir planı reallaşarsa Putin öz qələbəsini edəcək. Əks təqdirdə müharibə uzun müddətli hərbi siyasi cəhətdən uduzan dövlət Rusiya olacaq deyə Natiq Miri fikirlərini tamamlayıb.